Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Ukrayna Silahlı Qüvvələri Pripyat şəhərini və Belarusda sərhədi nəzarətə götürüb. Kanal Az xəbər verir ki, bu barədə Ukrayna Hava Desant Hücum Qüvvələri komandanlığından bildirilib. Ukrayna Silahlı Qüvvələrinin hücum qoşunlarının bölmələri Pripyat bölgəsini və Belarus Respublikası ilə dövlət sərhədini nəzarətə götürüb bəyanatda deyilir. Rusiya Prezidentinin sözcüsü Dmitri Peskov Rusiyanın qazla yanaşı digər məhsullara görə rubla ödəniş tələb edəcəyini açıqlayıb. Alp Az xəbər verir ki, Peskovun sözlərinə görə Rusiya üçün tam təcriddən söhbət gedə bilməz. Müasir dünyada bu texnoloji cəhətdən mümkün deyil və dünya Avropadan çox böyükdür. Rusiyanın özü də Avropadan çox böyükdür. Amma geç-tez istəsələr də istəməsələr dialoga getməli olacaqlar, Peskov qeyd edib. 2020 və 2021-ci illərdə əldə edilmiş üçtərəfli razılaşmaların ardıcıl icrası Cənubi Qafqaz regionunda təhlükəsizliyin və sabitliyin möhkəmlənməsinə töhfə verir. Alpaz xəbər verir ki, bu barədə Rusiya Prezidenti Vladimir Putinin Ermənistanın baş naziri Nikol Paşinyana iki ölkə arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyi münasibəti ilə göndərdiyi təbrikdə deyilir. Putin qeyd edib ki, Rusiya ilə Ermənistan arasında mənalı siyasi dialoq davam etdirilir. Ticarət, iqtisadi, elmi-texniki, humanitar və bir çox digər sahələrdə səmərəli əməkdaşlıq inkişaf edir. Azərbaycan ordusunun son əməliyyatından sonra qorxuya düşən Qarabağdakı separatçılar alternativ yollar axtarmağa başlayıblar. Şamaz Info xəbər verir ki, Rus sülh məramlılarının dişsizliyini görən separatçılar onlardan narazı qaldıqlarını nümayişkərane şəkildə deyil, dolay şəkildə dilə gətirməyə belə başlayıblar. Erməni mediası bununla bağlı yazır ki, separatçılar artıq Rus sülh məramlılarına ilə də çox etibar etmirlər. Həmin məlumata görə, Fərrux kəndinin işğaldan azad edilməsindən sonra Qarabağdakı terrorçularda bu inamsızlıq daha da artıb. Həmin hadisələr zamanı Xankəndidəki ermənilər Azərbaycan ordusunun daha da irəliləyəcəyini, Rus sülh məramlılarının isə onlara heç bir müqavimət göstərmədiyini gördükdən sonra öz hərbçilərini qabağa vermək məcburiyyətində qaldılar. Məhz bu taktikadan sonra Azərbaycan ordusu irəliləməni dayandırdı. Bunun ardından isə qəzet yazır ki, Qarabağdakı erməni separatçıları bölgədə qalmağın və Azərbaycan ordusuna qarşı çıxmağın yeganə yolu kimi müdafiə ordusunu gücləndirməkdə görüblər. Hazırda Harutyunyanın komandası yeni silahların alınması, silahlı birləşmələrin komplektləşdirilməsi və onların hərbi texniki cəhətdən təchizatını yeniləmək üçün konkret addımlar atmaq barədə qərar veriblər. Belə ki, bu məqsədlə bir sıra layihələrə ayrılmış pulları dayandıraraq həmin vəsaiti silahların alınmasına yönətməyə hazırlaşırlar. Qeyd edək ki, bu separatçıların yeganə təşəbbüsü və cəhdi deyil. Düşmən başqa bir taktikadan istifadə edərək mümkün müharibə zamanı daha az itki verməyin yollarını da axtarmağa başlayıb. Hərbi jurnalist Elgün Gəncimsoy bununla bağlı yazır ki, aprel döyüşləri zamanı Azərbaycan ordusunun tətbiq etdiyi bütün silah və hücum taktikasından düşmən çox ciddi dərs götürüb önləyici istihkam işləri gördü. Bunu bütün hərbiçi dostlar təsdiqləyə bilər. Gecə gündüz durmadan qazıb, bərk etdilər. Bundan sonra vəziyyətin gərginləşdiyini görüb Tovuzda təxribata əl atdılar. Bu silahlı toqquşmada xeyli sayda şəhid verdik. Ancaq düşmənin kəşfiyyat xarakterli döyüşündə onlara heç bir kart verilmədi. Bu da vətən müharibəsində ciddi nailiyyətlərlə nəticələndi. İndi isə düşmən vətən müharibəsindəki döyüş taktikamızdan və tətbiq edilən silahlardan nəticə çıxarıb. Qurduqları müdafiə xəttində səngərləri tək-tək qazırlar. Yəni, hər terrorçu üçün cəmi bir quyu qazırlar məqsədləri bayraqların və harupun atəşi zamanı kütləvi itkinin azaldılmasıdır. Bunların fəaliyyətindən belə çıxır ki, yenə döyüşmək istəyirlər. Qeyd edək ki, separatçıların ruslardan incik düşməsi, yeni silahlar almaq barədə xülyalara qapılmaları qeyri-adi bir şey deyil. Onların bir nəfərlik səngərlər qazmaları da əhəmiyyətsiz işdir. Çünki Azərbaycan ordusu nəyi nə zaman və necə edəcəyini yaxşı bilir. Onlar tək nəfərlik səngər qazsalar belə, ordumuzun cəngavərləri onları elə tək-tək məhv edəcək.
Qaldı kənardan silah gətirmək və hansısa ordu quruculuğunu həyata keçirməyə bunu yuxularında da görə bilməzlər. Ona görə ki, Azərbaycan Qarabağa daşınan hər nə varsa hamısı haqqında müfəssəl məlumata malikdir. Hətta buna cəhd etsələr belə, Laçın dəhlizində onların məhv edilməsi ilə də çətin məsələ deyil. Ukraynada ölən kadrovçuların analarına az miqdarda ərzaq yardımı edilib. Konkret az xəbər verir ki, Grozny telekanalı Ramzan Kadrovun Ukraynada xüsusi əməliyyat zamanı həlak olanlara necə qayğı göstərdiyinə dair süjet nümayiş etdirib. Çeçenistanda ölən əskərlərin ailələrinə pul kompensasiyası əvəzinə bir kisə kartof və soğan paylanır. Yerə plyonka sərilib, üstünə eyni ərzaq bağlamaları qoyulub və bunları ölən kadrovçuların ailələrinə göndəriləcəyi bildirilib. Ərzaq bağlamasına nələrin daxil olduğunu ekran görüntüsündə görmək olar. Bir kisə kartof, soğan, düyü görünür, deyilənə görə günə baxan yağı da olacaq. Bir ailə üzvünün ölümünə bu cür adekvat yardım hər kəsi təəccübləndirib. Ermənistanın Azərbaycanla münasibətləri normallaşdırmaqdan qaçması və müharibə bitəndən bugünə dək müxtəlif bəhanələrlə sülh müqaviləsindən yayılmasının daxili və xarici amilləri var. Daxili amil daha çox siyasi müxalifətin və cəmiyyətin müəyyən təbəqəsinin indiki şərtlərlə Azərbaycanla sülh müqaviləsi bağlanmasına qarşı ciddi təzyiqi ilə müşahidə olunur. Xaricdən isə diaspora təşkilatları və ən əsası Rusiyanın təsiridir ki, sonuncu təzyiqlərini daxildəki qüvvələrlə uzlaşdırır. Azərbaycan ərazisində yerləşdirdiyi silahlı qüvvələri ilə həm separatçı rejimi müdafiə edir, həm də Azərbaycana istənilən zaman təhlükə yaradacağına dolayısıyla nümayiş etdirir. Qərbin təsiri isə keçici xarakter daşıyır, çünki Rusiya ilə müqayisədə vəziyyətə təsir imkanları xeyli aşağıdır. Bununla belə, Ermənistan iqtidarında qərbiliyin də olmasını nəzərə alan Rusiya bu məhdud imkanları da sıfıra endirməyə çalışır. Bu məqsədlə, ölkə daxili siyasi durumu gərginləşdirməkdə maraqlıdır və Brüssel görüşü ərəfəsində Ermənistanda hərəkətlənmə müşahidə olunur. Siyasi müxalifət aprelin 5-də xalqı meydanda mitingə çağırıb. Mitingin hədəfi birbaşa Paşinyan iqtidarı olmaqla bərabər həm də Azərbaycan torpaqlarıdır. Parlamentdəki müxalif deputatlar bir-birinin ardınca açıqlamalar verir və bu mitingin taleyə yüklü olduğunu xüsusi vurğulayırlar. Bu siyasi aksiyanı Artsaxın dəstəklənməsi və cəmiyyətin həyəcan siqnalı kimi təqdim edirlər. Mitingin məqsədi Azərbaycanın irəli sürdüyü 5 məlum maddəyə Ermənistan hakimiyyətinin cavabının nə olacağını güya dəqiqləşdirmək, iqtidarın mövqeyini müəyyənləşdirməkdir. Sual isə budur, Artsax hansısa bir statusa Azərbaycanın tərkibində ola bilərmi? Müxalifət bu mitingi təsadüfən aprelin 5-nə çağırmayıb. Aprelin 6-sında Brüsseldə Ermənistan başnaziri Nikol Paşinyanla Azərbaycan prezidenti İlham Əliyevin görüşü gözlənilir. Siyasi müxalifət Nikol Paşinyanı faktiki görüş ərəfəsində hədələyir, hətta onu istifaya çağırır, məğlub ölkə kimi sülh müqaviləsini bağlamaqdan çəkindirirlər. Elə buna görə də Nikol Paşinyan əvvəlki pozitiv mövqelərindən fərqli olaraq Qarabağda baş verənlərə aqressiv münasibət bildirməyi Azərbaycanı etnik təmizləmə, soyqırım, qaz terroru kimi ifadələrlə ittiham etməyə başlayıb, miting təşkilatçıları isə Paşinyandan Artsax Azərbaycanın tərkibində ola bilərmi cavabını istəyirlər. Əlbəttə, mitingin çoxsaylı olacağına, izdiham yaşanacağına müxalifətin özü şübhə ilə yanaşır və narahatlıqlarını indidən bildirirlər. Ermənistan iqtidarı ilə müxalifəti arasında qarşı durma yenilik deyil, amma sülh müqaviləsi mövzusu müzakirə meydanında olduğu bir vaxtda Brüssel görüşünə kölgə salmaq üçün miting çağırılması və Paşinyandan konkret cavab tələb edilməsi kənar qüvvənin təsiri və təzyiqi ilə baş verdiyi aksiomadır. Kənar qüvvə isə əlbəttə Rusiyadır. Ermənistan siyasətçiləri yalnız mitinglər və digər siyasi vasitələrlə sülh müqaviləsinə qarşı çıxış etmirlər. Revanşist çağırışlar daha da intensiv xarakter alıb. Erməni siyasi müxalifəti və siyasi şərhçilər tez-tez yalnız bir çıxış yolu var, Ermənistan fəal şəkildə silahlanmalı, öz təhlükəsizliyini gücləndirməlidir fikirlərini səsləndirir. Güc nümayişinin yeganə çıxış yolu olduğunu vurğulayırlar. Rusiya sülh məramlıları tərəfindən separatçı rejimin təhlükəsizliyinin təmin edilməsini qeyd etməklə Moskvanı da hədələməyi unutmurlar. Əks halda Qarabağdakı Rus kontingentinin beynəlxalq qüvvələrlə dəyişdirilməsini təklif edəcəklərini bildirir. Amma indiki geosiyasi reallıqlarda bunu etməyin çox çətin olacağını da vurğulamağı unutmurlar.
Erməni politoloqlardan biri Qarabağı Azərbaycana təhvil verərsə, Rusiya Ermənistanda artıqdır, gərəksizdir deyib. Rusiyanın Güney Qafqazda mövcudluğunun Qarabağ kartı ilə mümkünlüyünü və Ermənistanın bir ayağının qərbdə olduğunu xatırlatmaqla faktiki şantaj siyasəti aparıqlarını gizlətmirlər. Ermənistan-Brüssel görüşündən sonra da sülh müqaviləsini imzalamaqdan müxtəlif bəhanələrlə yayınacaq. Azərbaycan bu bəhanələri sonsuza dək izləyəsi deyib. Erməni silahlı qüvvələrin Azərbaycan ərazisinin çıxarılmasına martın 22-sindən start verilib. Üçtərəfli razılaşmaya əsaslanıb, ilk olaraq bu məsələni həll etmək, daha sonra sərhədlərin müəyyənləşməsi, nəqliyyat infrastrukturunun açılması, keçmiş Dağlıq Qarabağın Azərbaycanlı məcburi köçkünlərinin doğma yurdlarına qaytarılmasını həyata keçirmək istiqamətində fəal diplomatik siyasət yürütməlidir.